xanım Fatimə-i Zəhra sözə sığmaz. O ki deyiblər Fatimə Fatimədir, elə biləm bəlkə də Fatimə-i Zəhranın ən gözəl vəsvidir. Tanımaq istəsən, gərək onu özünü özü ilə tanıyasan, gərək özü özünü tanıtdırsın. Hər kəs xanımın barəsində söz demək istəsə, öz mərifətə qədər söz deyə bilər. Nə qədər söz deyə bilər? Öz dərki qədər. Özün nə qədər dərk eləyib, o qədər söz deyə bilər. Dərya, bir dəniz bir kuzəyə sığmaz. Kuzə özü qədər ondan nəsə götürəcək. Tutumu qədər ondan nəsə götürəcək. Xanım Fatimə-i Zəhra sözə sığmaz. Hər kəs onun barəsində bir söz desə, elə bil ki, dəryadan kuzəsi qədər nəsə götürüb. Tutumu nə qədər də o qədər götürüb. O ki, deyiblər Fatimə Fatimədir, elə biləm bəlkə də Fatimə-i Zəhranın ən gözəl vəsvidir, ən qəşən vəsvidir. Fatimə Fatimədir. Niyə? Yəni, vəsv eləyə bilmirəm Fatiməni. Yəni, başa sala bilmirəm. Özüm də heç o qədər dərk eləyə bilmirəm. Tanımaq istəsən, gərək onu özünü özü ilə tanıyasan. Gərək özü özünü tanıtdırsın. Onu başqa kimsə tanıtdırsa, tanıtdıra bilməz özü kimi. Və başqa da heç kəsindən müqayisə eləyə bilmirsən, heç kəsindən fərqləndirə bilmirsən. Ona görə gəlir, deyir ki, Fatimə Fatimədir. Heç nəylə vəsv eləyə bilmirəm onu. O elə özüdür. Necə ki, İmam Səccad əleyhissalam buyurur, İlahi, səni sənlə tanımayanlar səni düz tanımayıblar. Allahı nəylə tanımalısan? Deyir, Allahı gərək Allahın özü ilə tanıyasan, sifətləri ilə tanıyasan. Allah gərək özü-özünü tanıtdırsın. Allahı kimsə tanıtdıra bilməz. Allahı kim tanıya bilər ki? İmam Zaman ağanın duasında var, deyir, ey o Allah ki, özü-özünü tanıyır. Sən özün-özünü tanıyırsan, sən necə varlıqsan. Biz özümüz qədər səni tanıyırıq. Özü bilir, Allah özü bilir kimdir özü. O ki, deyir, Fatimə Fatimədir. Yəni, Fatimə-i Zəhra özü bilir Fatimə-i Zəhra kimdir. O ki, deyir, Həzrət Əli olmasaydı ona həyat yoldaşı tapılmazdı. Bu tək buna deyir, 4 il. Onun ləyaqəti yox idi, başqasının ləyaqəti yox idi onun izdivac eləməyə. Həzrət Əlidən başqa onu tanıya bilən ikinci varlığı yoxdur. O tutum, o qabiliyyət, o mənəvi kamal, onu dərk eləmə, o Həzrət Əlidən başqa heç kəs onu dərk eləyə bilməz. O adam ki, onu dərk eləməsə, zülm eləyər ona. Onlar ki, onun qapısını yandırırdılar, çünki dərk eləməmişdilər. Həzrət Əli əleyhissalam istəyirdi, başa salsın onlara. Ki, sən kimin qapısını yandırırsan? Deyir, sən bir qapını yandırırsan ki, Cəbrail bu qapıdan keçəndə icazə alıb keçirdi. İcazəsiz bu qapıdan içəri girməyib, sən o qapını yandırırsan. Axır gördü, başa sala bilmir, nədir? Dedi, evdə Fatimə-i Zəhra var. Onu başa düşməyəndən sonra heç nəyə başa düşməyəcək, yandıracaqsan, çıxıb gedəcəksən. Ona görə deyir, Fatimə Fatimədir.